Zəhmət olmasa özünüzü təqdim edin. Kənan Acıyev, Həyat Naminə Rehabilitasiya Mərkəzinin rəhbəri. Kənan bəy, nə vaxtdan mərkəziniz fəaliyyət göstərir və onun əsas hədəfləri nədir? Mərkəzimiz 2020-ci ilin mart ayının 5-dən fəaliyyət göstərir. Əsas hədəflərimiz insanlar, belə deyək də, asılı xəstəliyindən əziyyət çəkən insanları normal həyata qaytarmaq ki, onlar da bizim kimi normal yaşasınlar. Bildiyimizə görə siz də əvvəl narkotik asılılığı əziyyət çəkmisiniz. Bu mərkəzin qurulmasında həmin faktor rol oynayıb mı? Əlbəttə ki, mən özüm 9 il narkotik istifadəçisi olmasaydım, bugünkü gün yəqin ki, başqa bir sahədə çalışardım. Ümumiyyətlə, bu sahə ilə heç bir əlaqəm olmazdı. Siz necə xilas olmuşsunuz və öz təcrübənizi buna tətbiq edirsinizmi? Mən 9 il istifadə etdikdən sonra 2016-cı ildə Belarusiyanın Minsk şəhərində rehabilitasiyada proqramla tanış oldum və orada qarşıma məqsəd qoydum ki, sağalandan sonra Azərbaycana dönər-dönməz belə bir rehabilitasiya mərkəzi açacağım və onda Azərbaycanda rehabilitasiya mərkəzləri yox idi. 2018-ci ildə mən gəldim Bakıya, yenə də rehabilitasiya mərkəzi yox idi və başladım bu işlə məşğul olmağa, hansı ki, xarici ölkələrə insanları motivasiya verib, onlarda sağalmağa bir ümid, bir istək yaradıb yönləndirirdim rehabilitasiya mərkəzlərinə. Və siz özünüz sağalmağa özünüz qərar verdiniz, yoxsa ailədə kimlərinizə təsir oldu? Yəni, ailədə təsir oldu mu? Yox, əlbəttə, ailəmin təsiri var idi, amma əsas mənim özümün öz istəyim idi. Mən 9 ildən sonra başa düşdüm ki, həyatımı mən belə yaşaya bilmirəm. Ya özümü öldürməliyəm, ya sağalmalıyam. Və dürüst danışsaq, özümü öldürməyə də cəhd eləmişəm bir neçə dəfə. Bəli, Allah təala. Sizi nə saxladı bu cəhdin reallaşmasından? Allah təala saxladı. 3 dəfə aşırı dozadan peridoz olmuşam və vaxt olub ki, əlimdə iplə özümü gəzmişəm ki, özümü asacam, öldürəcəm. Çoxlu dərman içmişəm, hansı ki, ölmək məqsədi ilə. Və həmişə mən beynimdə bir dənə belə bir sual var idi ki, Allah Taala məni niyə saxlayır? Mən peridoz oluram, ölmürəm, dərman içirəm, ölmürəm və bugünkü gün bulan hamısını çox yaxşı başa düşürəm ki, deməli, bugün üçün məni saxlayırmış. Yəni, sizin bir missiyanız var imiş. Kənan bəy, narkotik 9 ilə sizə nə aldı və o itirdiklərinizi geri qaytara bildinizmi? Narkotik 9 il ərzində məndən çox şey aldı. Bəli, qaytardıqlarım da var, qaytarmadığım da var. Ən əsas bugünkü gün qaytarmadığım bir narkoman damğası var üstümdə. Hansı ki, mən onu silə bilmirəm. Heç daha ucu silməyə də çalışmıram. Özümü olduğum kimi qəbul edirəm ki, bu mənim bir keçmiş həyatım idi. Oldu keçdi. Bugünlə yaşayıram. Bugün şükür Allah'a sağlamam. 7 ildən çox da istifadə etmirəm. Ailə üzvlərimin üzünü güldürürəm. İnsanlar içində mənə qarşı etibar var. Mərkəzinizə müraciət edənlər necə faizə sağalır? Ümumiyyətlə, nəinki mərkəzə, proqram 20% nəticə verir və bugünkü gün şükür Allaha komandamda mənim yoxdursa bir 30 nəfər əməkdaş var. Onların hamısı bizim mərkəzdən müalicə alan şəxslərdir və burada müalicə alıb burada işləməyənlər də var. Və bizim tələbələrdən var, hansı ki, Azərbaycanda bu dəqiqə özləri rehabilitasiya mərkəzləri açıb, rehabilitasiya mərkəzlərinin rəhbərləridir. Hazırda ailəsinizmi? Subayım, xeyr. Bəs sizcə, sizin ailə qurmağınıza keçmişdə narkotiklərə istifadə etməyiniz necə təsir göstərəcək? Narkotik istifadə edən müddətdə, narkotik istifadə edən vaxtlarda mənim atam həmişə mənə deyirdi ki, bala, sənin gələcəyin var, sən ailə qura bilməyəcəksən. Və onda mən buna, bu deyimə bir ciddi yanaşmırdım. Amma bugünkü gün bəli, onun mən fəsadlarını yaşayıram. Hansı ki, bəyəq dediyim kimi, mənim üstümdə bir narkoman damğası var ki, mən onu silə bilmirəm. Mərkəzinizdə müalicə almış, adını çəkə biləcəyiniz tanınmış pasiyentləriniz olubmu? Mərkəzimizdə müalicə almış, adını çəkə biləcəyim pasiyent, belə deyim də, əslində anonimliyi qorumaq şərtdir. Bu, bizim əsas prinsiplərdən biridir. Sadəcə olaraq, Elşən Binəqədi var, hansı ki, meyxana ustadı. Onu bütün yəni, sosial şəbəkədə izləyən insanlar hamı görüb. Narkotik istifadəçisi yox. Elşən spirtli içki düşkünü idi. Hal-hazırda bizim mərkəzdədir.
artık səhv eləmirəmsə 6 ay var. 6 ay var ki, Elşən normal hayatına qayıdıb, hər şey qaydasındadır. Emir Rəhmanoğlu idi. Bizdən müalicə alırdı, Allah rəhmət eləsin. Başqa tanınmışlardan olmayıb. Burada yalnız narkotik asırlar müalicə gedir, yoxsa digər asırlıqlar da var? Hansı ki, oyun asırlığı el arasında qumar deyilir. Bəli, qramanya, içki asırlığıdır və narkomanya asırlığı. Sizin rehabilitasiya mərkəzinin metodologiyaya görə digər rehabilitasiya mərkəzlərindən nə fərqi var? Ən əsas fərqi odur ki, düzdür, bugünkü rehabilitasiya mərkəzləri Azərbaycanda çoxdur və onların içində mən deyərdim ki, sağlam işləyən 10 rehabilitasiya mərkəzi var, hansı ki biz həm əməkdaşlıq eləyirik, həm bir-birimizlə təcrübəmizi bölüşürük, həm də dostluq eləyirik. Və bu 10 rehabilitasiyanı çıxmaq şərti ilə qalan rehabilitasiya mərkəzləri şəxsən mənim üçün sağlam olmayan rehabilitasiya mərkəzləridir və sağlam olmayan nədir? Bir rehabilitasiya mərkəzində əgər işgəncə varsa, orada heç bir sağalmadan söhbət gedə bilməz. Çünki bir narkotik istifadə edən şəxsin psixologiyası, mənəviyyatı dağılmış bir insandır. Valideyn onu yerləşdirir rehabilitasiya mərkəzinə, hansı ki ümidsiz, əlacsız bir valideyn gedir, borc alır, kredit çıxardır, nə bilim, yəni bu kimi hadisələrlə çox rastlaşıram da, valideyn olur. Torpağını satır, evladını yerləşdirir, lambarda aparır, qızılını qoyur, evladını yerləşdirir rehabilitasiya mərkəzində və onun evladına orada işgəncə verilir. Narkoman, narkotik istifadəçisi xəstədir. Bu adamın psixologiyası, mənəviyyatı zədələnmiş bir insandır. Plus rehabilitasiya mərkəzində ona işgəncə verməklə bu... Yəni, bu tam şikəst etmir mi? Şikəst etmirdən də əlavə bu insanı alçaltmaqdır. Burada heç bir sağalmadan söhbət gedə bilməz. Sizcə o işgəncədən sonra ümumiyyətlə narkomanın sağalmaq ümidi nələrdir? Mənim üçün ümumiyyətlə işgəncə ilə sağalma deyilən bir şey yoxdur. Mən şəxsən... İşgəncədən sonra işgəncə təkrar olmazsa, onu şəxsiyyəti alçaltır. Bəli, şəxsən mənim valideynim mənə rehabilitasiya mərkəzinə yerləşdirsəydi, hansı ki orada işgəncə versəydilər mənə, mən daha da çıxıb istifadə edərdim. Valideynlərimə qarşı da bir acıqlı olardım, abidam olardı ki, mən onsuz da həyatda bədbəxt adam idim. Məni niyə rehabilitasiya mərkəzinə bu dərəcədə, yəni bu şəraiti yaratdınız ki, mən şəxsiyyətimlə insanı alçatsınlar, işgəncə versinlər. Narkotik təqibəsi olmaqda sizcə din faktorunun rolu var mı? Narkotik, əgər biz asıllıqdan danışırıqsa, asıllıq 4 sferadan ibarət olan xəstəlikdir. Burada bir sfera mənəviyyatdır. Mənəviyyatın bərpası üçün, mənəviyyatın inkişafı üçün, yəni sırf deməzdim ki, din lazımdır. Bəli, hər hansısa bir dua, şəxsi bir dua, necə ki, insan əlini açır, Allah-u Teala'ya dua eləyir. Mən ibadət eləmirəm, namaz qılmıram, amma çalışıram ki, həyatımda bəzi prinsiplər var ki, onları yerinə yetirir. Bəli, mənəvi prinsiplər var ki, insanların haqqına girməmək, haramla məşğul olmamaq. Məncə insan dürüst olsa, vicdanlı olsa, bunun elə özü bir mənəviyyatdır. Azərbaycanda narkomaniyanın vəziyyəti haqqında nə düşünürsünüz? Azərbaycanda narkomaniyanın vəziyyəti haqqında nə düşünürəm? Yəni, onsuz da bütün dünya bunun qarşısında acizdir. Ən azı, hər kəs də öz işini vicdanla yerinə yetirsə, necə ki, rehabilitasiya mərkəzləri öz işlərini vicdanla dürüst şəkildə, həkimlər öz işlərini vicdanla dürüst şəkildə, həmçinin də hüquq mühafizə orqanları. Bugünkü gündə şükür Allah, hüquq mühafizə orqanları əllərindən gəldiyi qədər mübarizəni aparırlar, amma daha da pisləşməməkdən ötürü, təbii ki, bir az da deyədim, həm aktiv olmaq lazımdır, həm ayıq olmaq lazımdır, həm vətəndaşlar yardım eləməlidir, insanlara kömək eləməlidir, polislərimizə kömək eləməlidir ki, bu bəlanın qarşısını ala bilməsək də, heç olmasa bu bəlaya düşməyən insanları marifləndirək ki, bu bəlaya düşməsinlər. Sizcə rehabilitasiya mərkəzlərinin dövlət dəstəyi vacibdir mi? Mən deyərdim ki, bugünkü gün məni maraqlandıran dövlət tərəfindən maddi dəstək deyil, qanun çərçivəsində olan dəstəkdir. Hansı ki, sağlam rehabilitasiya mərkəzləri olardır, hansı ki, bir rehabilitasiya mərkəzlərinə nəzarət eləyə biləcək bir qurum olmalıydı, bir komanda yaradılmalıdır.
ki, rehabilitasiya mərkəzlərini yoxlasınlar, gedişat görsün necədir. Bu işin lisensiyası yoxdur. Və ya lisensiya olsun ki, hər yerindən duran 3 ay, 5 ay ayrılığı olan insanlar yer rehabilitasiya açıb, daha da insanları orada zədələməzdilər. Profesyonallar, spesialistler, bu işi görə bilən adamlar bu işlerle məşğul olardı. Yani, sizce rehabilitasiya mərkəzlərinin fəaliyyətində müəyyən bir standartlar çərçivəsində getməlidir və sizce bu standartlar nələr olmalıdır? Standartlar nələr olmalıdır? Ən əsası işgəncə olmamalıdır, məcburiyyət olmamalıdır. Məcburiyyət olacaqsa, necə ki narkoloji dispanserdə məhkəmə qərarı ilə bir məcburiyyət var, bu qanun çərçivəsindədir. Məcburiyyət olacaqsa da belə, bu bir qanun çərçivəsində olardı, hər hansısa bir məhkəmə qərarı ilə. Mənim üçün bugünkü ən maraqlı olan, yəni ən incə məqam odur ki, insanların şəxsiyyətində toxunulmasın, alçaldılmasın heç kim rehabilitasiya mərkəzində. Çünki rehabilitasiya mərkəzləri barədə artıq yaxşı söhbətlər gedmir, sözlər danışılmır və valideynlər də həqiqətən bu dəqiqə çaşbaş qalıblar. Evladını hara yerləşdirsin? Və valideyn evladını yerləşdirir sağlam olmayan rehabilitasiya mərkəzinə, 3 ay, 5 aydan sonra onun evladı oradan hər hansısa bir problemlə çıxır və ya Allah uzaq eləsin, ölümlə rastlaşırlar və valideyn o da qonşusuna deyəcək, qohumuna deyəcək, artıq o psi də. Bəli, elə cəmatın balası ölən yetsə elə evində ölsün də bu. Niyə gedib kiminsə döyülməklə, işgəncə ilə ölməlidir üzrə rehabilitasiya mərkəzində. Rehabilitasiya mərkəzi elə bir yerdir ki, orada bir çıxış yoludur. İnsanların xilas olacağı bir yerdir. Daha da gedib insanlar orada valideyn evladın yerləşdiyi rehabilitasiya mərkəzində bir dərtlə oradan çıxır iki dərtlə. Sizə müalicə üçün müraciət edən patientlər maddi durumlara əsasən hansı təbəqədəndir maddi durumlara görə? Maddi durumlara görə belə desəm, bugünkü gün valideynlər əziyyət çəkirlər, problem yaşayırlar evlatlarını rehabilitasiya mərkəzinə yerləşdirib ödəniş eləməkdə. Yəni o zaman əksəriyyəti maddi imkanı yaxşı olanlar deyil? Bəli, imkanı yaxşı olmayanlardır. Əksəriyyət valideynlər yəni imkansızlıqdan ödənişi vaxtı-vaxtında eləyə bilmirlər. Biz də təbii ki, bunun hamısını çalışırıq, anlayışla qəbul edək. Amma və bunu da deyim ki, çalışırıq, bir qoyulmuş bir rəqəm var, standart rəqəm, təbii ki, orada. Amma çalışırıq ki, bir limit çərçivəsində indirim eləyək, ödənişsiz xəstə də götürürük. Hal-hazırda mən mərkəzimdə 20 nəfər ödənişsiz müalicə alan patientlər var. Sizin mərkəzinizdə müalicə alıb ayrılıq dönəminə qədəm qoyulmuş insanlar sizə çalışır mı? Sonra səfərat göstərir? Bəli, hal-hazırda mənim mərkəzimdə komandadan maksimum 3-4 nəfər olar ki, bizim mərkəzdə müalicə almayıb, xarici ölkələrdə müalicə alıblar və onları da mən göndərmişəm zamanında, hansı ki, bugünkü mənim mavinim var. Bayaq dediyim kimi, rehabilitasiya mərkəzləri yox idi, mən xarici ölkələrə göndərirdim insanları. Məsələn, mənim mavinim Peterdə müalicə almışdı. Bəli, Peterburqda. Sonra döndü Azərbaycana və biz bir yerdə başladıq bu işi görməyə, bir yerdə başladıq addımlamağa. Kənar mütəxəssislərlə və ya başqa rehabilitasiya mərkəzlərinin mütəxəssislərlə işləyirsinizmi? Bəli, var. Hal-hazırda mənə bu işdə dəstək göstərən Nikita Loşnikov var. Özüm Rusiya vətəndaşıdır, Moskvada yaşayır. O da uzun illər narkotik istifadəçisi olub, dövlət səviyyəsində olan bir adamdır. Və həm onu bizə dəstək göstərir, həm də lazım olan təcrübəsini bizimlə bölüşür. Nələrlə dəstək göstərir, bunu biraz açıqlamaq istəmirəm sözüncü. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun.